Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Dünya televiziyasının efirində DTV aktualdır. Bugünkü efirimizin qonağı Milli Məclisin deputatı Müşfiq müəllim Cəfərovdur. Müşfiq müəllim, xoş gördük sizi. Dünya televiziyasına xoş geldiniz. Çox sağ olun. Təşəkkür edirəm ki, dəvətimizi qəbul etdiniz və bugünkü efirimizdə iştirak edirsiniz. Çox sağ olun. Sağ olun. İcazənizlə söhbətimizə başlayaq. Buyurun. Müşfiq müəllim, biz zəfər çalmış bir dövlətik, xalqıq. Eyni zamanda informasiya müharibəsində də biz öndə olduq. Qeyd etmək istərdim ki, informasiya müharibəsi cəhbəsində hər zaman öndə olan Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev son bir həftə ərzində 4 beynəlxalq platformada Cənubi Qafqaz regionunun bugünü və sabahı ilə bağlı mövqeyini bildirib. Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyasının 76-cı sesiyasında olan çıxışı, daha sonra Rusiyanın məşhur Nasionalnaya Obarona jurnalına verdiyi müsahibə, daha sonra Türkiyənin Anadolu Ajansına və Fransanın France 24 telekanalına verdiyi müsahibədə Ermənistana və vasitəçilikdə marağı olan tərəflərə cənab prezident mesajlar verdi. Gəlin söhbətimizi məhz bu mövzu ətrafında quraq. Buyurun. Çox düzgün vurğuladınız. Yəni, bir həftə ərzində biz ilə hər birimiz izlədik. Yəni, o mesajları, o müsahibələri hansı ki və ələxsus da hansı ki bu BMT-nin 76-cı sesiyası çərçivəsində onun çıxışını, yəni orada mən elə xüsusilə o çıxışın üzərində istərdim dayanam. Yəni orada çox ardıcıllıqla, yəni son 2 ili belə desək təsvir edən bir çıxış idi. Yəni ki həm Azərbaycanın gördüyü işlər, deyək ki BMT qarşısında, dünya qarşısında götürdüyü öhdəliklər, eyni zamanda Azərbaycandakı reallıqlar, yəni bugünkü vəziyyət, real vəziyyət və gələcək baxışlar. Yəni, bu kontekstdə bir çıxış oldu və başlanğıc, yəqin ki, hər birimiz xatırlayırıq ki, bu COVID-19 ilə bağlı idi. Hansı ki, bu pandemiya ilə mübarizədə hansı tövbələri, demək ki, Azərbaycan dövləti vermişdir. Yəni, burada Dünya Səhiyyə Təşkilatında, deyək ki, o, bilirsiniz ki, hətta yardıma kimi edilmişdir, 10 milyon təxminən dollar civarında, ondan başqa 30-a yaxın ölkəyə dəstək verilmişdir və pandemiya ilə bağlı ümumiyyətlə yerli səviyyədə bilirsiniz ki, insanların o işsiz qalan müddətində, o eyni zamanda sahibkarlıq fəaliyyətinin dayandırılması müddətində təxminən 2,7 milyard dollara yaxın vəsait sərf olunmuşdur. Yəni, bütün bunların haqqında bir hesabat xarakterli çıxış idi. O cümlədən, demək, BMT-nin nəzdində hansı ki, belə deyək də, bu qoşulmama hərəkatının təmas qrupu ilə bağlı bilirsiniz ki, biz artıq həmsədr ölkəyik, yəni 2023-ədək bizim həmsədliyimiz davam edir və o çərçivədə 2020-ci ilin may ayında 120 ölkənin iştirakı ilə bu COVID-19 ilə mübarizədə bir tədbir keçirildi, yəni Zoom üzərindən və çağırış elan olundu. Həmçinin cənab prezident çox belə vacib mesajlar verdi, hansı ki, bu peyvənd millətçiliyi ilə bağlı. Bilirsiniz ki, dünyada belə deyək də, o aparıcı ölkələr, böyük ölkələr, burada da yenə də o millətçilik faktorunu, peyvənd millətçiliyi adlandırdılar. Yəni, o faktoru belə desək, əsas tutaraq, əsas 75% demək olar ki, peyvənd bu 10 ölkə arasında paylanılmışdı. Hətta elə ölkələr vardı, 2% vaksinasiya olunmamışdı, yəni bu peyvəndlənməmişdi. Bu baxımdan da düşünürəm ki, yəni çox vacib mesajlar verdi ki, yəni bu yanaşma dəyişməlidir, çünki burada ədalətlilik olmalıdır. Yəni biz artıq yəni regionda kifayət qədər yəni nüfuza malik bir ölkəyik, sözümüzü deyirik və sözümüzü də təbii ki, cənab prezident yəni dövlətin sözünü çatdırdı bütün dünyaya. BMT-nin ən belə deyək də ali bir iclasında, yəni hesab edirəm ki, ardıcıl şəkildə təbii ki, BMT qarşısında götürülən öhdəliklər var idi. Hansı ki, deyək ki, misal üçün Şərq-Qərb, Şimal-Cənub və Şimal-Qərb nəqliyyat dəhlizləri kimi regional əlaqələndirmə layihələri var. Onun cirası ilə bağlı. Sonra Paris iqlim sazişi var. Yəni, bütün bunlarda Azərbaycanın
iştirakı olub, tövbəsi olub, hansı ki bugün də yəni, öz tövbəsini verir. Və təbii ki, əsas gəldi, məsələ çıxdı bizim münaqişəyə. Hansı ki, bilirsiniz ki, 4 qətnamə var idi. Və 4 qətnamə biz 27 il idi ki, biz o qətnamənin icra olunması ilə bağlı çıxışlar olunurdu, müzakirələr aparılırdı, ATƏT-in Minsk qrupu bununla bağlı neçə dəfə səfərlər edib Azərbaycana, yəni digər qarşı tərəfə də. Ancaq heç bir nəticə olmuyor və onu da hətta Cənab Prezident orada bildirdi ki, yəni ən azından bir sanksiyalar da belə qoyulmadı bu Ermənistana ki, yəni bu qətnamələri yerinə yetirsin. Yəni bu 27 il ərzində elə qətnamələr olub ki, çox qısa bir vaxtda o həyata keçirilibdi. Ancaq belə bir qətnamənin, yəni bu qədər ölkənin iştirakı ilə qəbul etməsi və 27 il buna susması, heç bir belə sanksiya belə qoymaması, yəni gətirdi münaqişəni, bax bu həddə çatdırdı və təbii ki, biz də məcbur qaldıq, yenə də o hansı ki, onların Ermənistan tərəfilisiniz ki, o Tovuz hadisələri hansı ki, iyul ayında baş verdi. Yəni, artıq onların fikirləri tam başqa idi. Yəni də işğalı davam etdirmək, yəni o niyyətlərini ortaya qoyduqda və yenidən hücum əməliyyatları həyata keçirdiklərinə görə biz təbii ki, onlara cavab verməli olduq və nəticədə biz elə özümüz o BMT-nin o qətnamələrini belə desək də, Ali Baş Komandanın rəhbəri ilə Müzəffər Ordumuzun sayəsində biz həyata keçirdik. Yəni, bu günləri artıq Qarabağ, belə desək də, o Dağlıq Qarabağ ümumiyyətlə yoxdur. Artıq o ərazi, inzibati ərazi yoxdur. Artıq var Qarabağ inzibati ərazisi, artıq var Şərqi Zəngəzur, yəni hansı ki, Cənab Prezidentin fərmanı ilə 2021-ci ilin iyul ayında qəbul olundu, yəni o yeni inzibati ərazilər. Yəni bu reallıqları Cənab Prezident çatdırdı və bugünkü bizim istəyimiz regionun inkişafıdır, regionda sülhün təmin olunmasıdır, bərpasıdır. Bilirsiniz ki, bu işdə də qonşu ölkələr, ələ xüsusda bizim qardaş ölkəmiz Türkiyədə çox yaxından iştirak edir, hətta Rəcəb Tayyip Erdoğan altılıq platformasının yaradılmasını təklif etmişdir. Hətta yadınızdadırsa, Milli Məclisdə onunla iclas, demək, Rəcəb Tayyip Erdoğanın demək, çıxış olduğu və o çıxışda da bildirdi ki, mən təklif etmişəm ki, 6 ölkənin bir platformasını yaradaq. Bu platforma çərçivəsində biz ilk növbədə sülhü bərqərar eləyək. Əməkdaşlığı yaradaq, yəni ölkələrimiz arasında və təbii ki, inkişaf bir strategiyası quraq, yəni ki, bu bölgədə bir daha müharibə olmasın. Yəni, hər zaman sülh əminamanlıq olsun, inkişaf tərəqqi olsun. Yəni, bu konsepsiyanı ortaya qoyub və təbii ki, bu konsepsiyayla razılaşan ölkələr var. Rusiya, İran, təbii ki, Azərbaycan, Türkiyə, yəni bu 4 ölkə tam razılığını bildirib bu platformaya, yəni istəyini, arzusunu bildirib. Əslər olsun ki, hələ ki, Gürcistan yəni buna belə deyə, razılıq verməyib və Ermənistan yəni, konkret demək olar mövqe bildirməyib. Yəni, bugünü bugün yəni, Ermənistanın bir mövqeyi yoxdur yəni, bu mövzuda. Ancaq düşünürəm ki, Ermənistan üçün də bu çıxış, bir çıxış yoludur. Yəni, bu platformaya qoşulmaqla, yəni, iqtisadi bir platformadır bu. Həm iqtisadi, həm siyasi bir platformadır. Hesab edirəm ki, bu platformaya qoşulmaqla Ermənistan özünü bataqlıqdan çıxartmış olar. Yəni ki, artıq Ermənistanda bir qapılar açılar. Çünki hal-hazırda o ölkə blokadadadır, demək olar ki. Yəni, onun heç bir yerə belə deyə, çıxışı yoxdur. Yəni, konkret bir blokadada yerləşir. Ancaq bu platforma hesab edirəm ki, ən elə demək olar ki, ən çox imkan yaradan, yəni o hansı ki, bu imkanlardan da, bu platformanın imkanlarından da istifadə edəcək ölkə Ermənistan ola bilər. Konkret bir mövqe yoxdur və inanıram ki, yenə də bu məsələ yəni ki, Ermənistanda da müzakirə olunur. Yəni, ümid edək ki, müsbət bir fikir ortaya qoyarlar. Təbii ki, belə olan halda bu 4 ölkə hansı ki, platformaya qoşulublar. Yəni, və sonradan Gürcistan da ola bilsin ki, artıq razılığını bildirə bilər bu platformaya. Çünki Ermənistanın müsbət bir reaksiyası olarsa, düşünürəm ki, tək qalmaz yəni. Yəni, Gürcistan da qoşular bu platformaya və altılıqda bu regionda yeni bir konsepsiya qurarıq. Yəni, burada həm sülh, həm dediyim kimi, əminamanlıq, tərəqqi, inkişaf,
iqtisadiyyatın yana yeni yaradacağı imkanlar, yani bu kimi məsələlərə diqqət yetirmiş olarak. Müşfiq müəllim, siz sualı cavablandırarkən cənab prezidentdən sitat gətirdiniz. Mən istərdim o sitatı bir daha təkrar edim. Dağlıq Qarabağ adlı inzibati ərazi vahidi mövcud deyil. Qarabağ zonası var, Şərqi Zəngəzur var. Bu fikirlər cənab prezident İlham Əliyevə aiddir. Ermənistanı və Ermənistana dəstək olan ölkələri narahat edən bir mesajdır. Buyurun. Təbii ki, bu günləri reallığı qəbul etmək istəmir qarşı tərəf yenə də. Ancaq bugünkü vəziyyəti biz analiz etsək, deyək ki, indi Azərbaycana tez-tez qonaqlar gəlir, bilirsiniz ki, və o qonaqları biz müxtəlif ölkələrdən, yəni parlamentlərdən gələn var, ölkə, deyək ki, xaricilər nazirliklərini təmsil edən nümayəndələr var. Və biz çalışırıq ki, bu səfərlər müddətində o şəxsləri Qarabağa, yəni səfərlər təşkil edək, Şuşaya, Ağdama, Füzuliyə, yəni o reallıqları göstərək, yəni onlar da öz gözləri ilə görsünlər və tam əminlik olsun. Bizim məqsədimiz odur ki, bu günləri dünya ictimaiyyətini inandıraq və göstərək real faktlarla ki, yəni 30 il ərzində ermənilərin bu hansı ki, vandallıq göstərdiyi məqamları biz dünya ictimaiyyətinin diqqətinə çatdıraq, göstərək ki, yəni, görün, burada nə qalıbdır, nə var, yəni, bu torpaqlarda. Çatdırırıq da göstəririk. Göstəririk və bu işi də çox yüksək səviyyədə mən hesab edirəm ki, Prezident Administrasiyası, Xaricilər Nazirliyi, yəni adiyyəti qurumlar, Heydər Əliyev Fondu, yəni bütün bu demək olar ki, da adiyyəti qurumlar bu işdə fəallıq göstərir. Təbii ki, bizim parlamentlər arası dostluq qrupları da, yəni tez-tez səfərlər olur müxtəlif ölkələrdən, parlamentlər arası dostluq qrupları nümayəndələri gəlir, yəni biz onların da səfərlərini təşkil edirik. Yəni, bütün bunları göstərməkdə məqsədimiz odur ki, yəni onlar bilsinlər ki, və öz gözləri ilə görsünlər ki, şahid olsunlar ki, bu torpaqlar məhz bizə məxsusdur. Çünki əgər o torpaqlar, deyək ki, o Qarabağ, Dağlıq Qarabağ hansı ki o düşüncələr qalsaydı, yəni bunlar burada ən azından daş-daş üstünə qoyardılar. Orada bir nəsə bir infrastruktur yaradardılar. Nəinki yaratmaq, onlar yəni oranı məhv ediblər. Hətta nəinki orada deyək ki, abidələrimizi, bilirsiniz ki, orada 65 məscid olub, ondan cəmi 2 məscid qalıbdır, yəni 63 məscid dağıdılıb, yəni eyni zamanda mədəniyyət abidələri olubdu orada. Hətta 60 min hektar meşə yandırıblar, yəni bu ekoloji bir terrordur da, belə deyək. Yəni oranı o insanlar görəndə, hətta gecən səfər bir yoldaş var Kəlbəcərə səfər edib, bilirsiniz ki, Kəlbəcər ən sonuncu bu bəyanata uyğun olaraq sonuncu verilən rayonlardan oldu, yəni kapitulyasiya haqqında imzalandı. Demək, ağacı kəsiblər, da belə deyək ki, ağacı kəsiblər, böyük bir ağac olub. Hətta kötük inkişaf etməsin, yəni sonradan orada yenə ağac çiçəklənməsin də, bərpa etməsin özünü. Neft töküblər, demək, benzin töküblər və onu yandırıblar ki, yəni orada o ağaç yenidən özünə gəlməsin. Bu bir vəhşilikdir. Bu bir vəhşilikdir. Yəni bunu görən təbii ki, qonaq da, yəni xarici bir qurumu təşkil edən, deyək ki, ölkəni təmsil edən qonaq onu görür orada. Görür ki, bunlar burada ekoloji, yəni terror törədiblər. Yəni bu günləri ekologiyanın qorunması ilə bağlı bütün ölkələr demək olar ki, bugün görürsünüz ki, qlobal istiləşmə gedir, yəni maksimum dərəcədə ölkələr öz tövbəsini vermək istəyir ki, yəni burada ekologiyaya bir zərər dəyməsin. Ancaq bugün bunların törətdiyi nədir? Yəni bütün bunlar təbii ki, o məqsəd daşıyır ki, yəni bu torpaqlar sahibinə qayıdıb, yəni onu göstəririz. Yəni göstərici kimi odur ki, yəni bu torpaqların sahibi olub, bu torpaqları da 30 il altında işğalda saxlayıblar və bu vəziyyətdə saxlayıblar və sanki gözləyiblər ki, sahibləri gələcək. Və təbii ki, sahibləri də gəldi, bu günləri sahibləri də qısa bir vaxtda
Görürsünüz orada nə işlər gedir. Yəni, kifayət qədər böyük infrastruktur yaradılır. Hətta havalimanının bu yaxınlarda təntənəli açılışı oldu. Sonra Zəfər yolu artıq hazırdır, bilirsiniz, Şuşaya gedən Zəfər yolu. O cümlədən elektrik stansiyaları artıq qurulub, hansı ki bir neçə rayonu Kəlbəcər, Laçın, Suqovuşan, yəni bu əraziləri artıq təmin edir və yenidən qurulma işləri də gedir, yəni yeni stansiyaların, elektrik stansiyalarının. Yəni, ora artıq həyat qayıdır və inanıram ki, çox yaxın vaxtlarda, düşünürəm, bir il, cənab prezident də dedi ki, bir il, il yarım bəlkə də çəkər. Yəni, Şuşada artıq insanlar dönüş edəcək, Şuşada həyat olacaq. İnanıram ki, Şuşada, o cümlədən Füzuli, Ağdam hər yerdə demək olar ki, bu həyat bərpa olacaq. Hətta bir məsələni də qeyd etdi ki, Füzulidə deyir, biz işğaldan azad edəndə Füzuli rayonunu. Deyir, orada bir bina tapa bilmədik ki, bayrağımızı sancaq. Yəni, görün, nə vəziyyətə qoyublar da bunlar, yəni bu ərazini. Yəni, burada təbii ki, bizim üçün artıq Dağlıq Qarabağ yoxdur, status quo yoxdur. Yəni, cənab prezident dediyi kimi, yəni artıq Qarabağ, inzibati ərazi var. Müşmür müəllim, mən statusla bağlı istərdim sual verim. Niyə olmayan status məsələsi hər zaman gündəmə gətirilir? Bir millət vəkili kimi sizin fikriniz? Təbii ki, bu statusu bugünləri gətirən ölkələr var. Bilirsiniz ki, bugün ATƏT-in elə Minsk qrupunu mən deyək, götürək. Hansı ki, bilirsiniz ki, biz dəfələrlə ATƏT-in Minsk qrupuna müraciət etmişik bu münaqişənin həlli ilə bağlı. Və biz demişik ki, o ərazilərə deyək ki, Livandan, bu şərq ölkələrindən ermənilər gətirilir, yerləşdirilir, xahiş edirik, gəlin, baxın, yəni hesabat hazırlayın. İki dəfə cəmi səfərləri olub bu 10 il ərzində onların. Və bu məsələdə belə baxıram ki, bu üç ölkə maraqlı olmayıblar. Yəni ki, bu məsələnin, belə desək, həllində və biz onu hətta Fransanın elə mövqeyini deyək, müharibə dövründə biz o mövqeyi gördük ki, yəni burada demək ki, ikili standartlar mövcud olub. Bilirsiniz ki, ikili standartlar dedikdə, yəni ki, bugün yanaşma bərabər olmalıdır. Çünki istənilən bir beynəlxalq qurum öz nüfuzunu qorumaq üçün, öz statusunu qorumaq üçün münaqişənin həlli ilə bağlı məşğuldursa, yəni burada ikili yanaşmadan, ikili standartdan istifadə etməməlidir. Yəni burada bərabər şəkildə yanaşma olmalıdır. Ancaq əsuslar olsun ki, biz bunu elə illər ərzində də gördük. Müharibə dövründə də əl-əxsus da gördük ki, yəni burada artıq bu ölkələrin yanaşması fərqlidir. Bizim qardaşımız kimdir, dostumuz kimdir, düşmənimiz kimdir, bizim əleyhimizə olan ölkələr kimdir. Yəni, bunu biz gördük və elə müsahibələrdə də bu hiss olunurdu. Elə bir neçə gün öncə, bir həftə ərzində hansı ki, Fransa kanalında müsahibədə görürsünüz. Hətta cənab prezident də çox yaxşı bir cavab verdi ki, yəni mən təklif edərdim ki, elə özünüzdə bir Ermənistan Respublikası yaradasınız və yaxud da ki, elə digər ölkələrdə, kim dəstəkləyirsə, ya kömək etmək istəyirsə, yəni yaratsınlar. Ancaq bizim üçün yenə də bugünləri, deyək ki, 25 min erməni yaşayır Qarabağda, yəni hal-hazırda. Yəni biz onlar üçün bütün imkanları açırıq. Yəni deyirik ki, onlar da təbii ki, Azərbaycan ərazisində yaşayırlar. Yəni bizim ümumiyyətlə multietnik bir ölkəyik. Yəni bizdə tək erməni deyil, yəni bütün millətlərdən var da, yəni hal-hazırda da. Və hər bir üçün də biz eyni imkanları veririk, yaradırıq. Tolerantlıq, bəli, bugün də yəni o təklifi verir. Baxmayaraq ki, müharibə olub. Biz düşmən, belə deyək də, o düşmənçiliyi aparmışıq. Ancaq yenə də deyirik ki, bunlar əgər Azərbaycan ərazisində yaşayırlarsa, yaşayıblarsa, yəni biz onlar üçün yenə də o imkanları yaradırıq, o şəraiti yaradırıq ki, yaşasınlar, yəni ki, işləsinlər, yenə də bərabər hüquqlu şəkildə öz fəaliyyətlərini davam etdirsinlər. Müşfiq müəllim, Fransanın Fransa 24 telekanalının jurnalisti müsahibə alarkən Fransanın mövqeyi ilə bağlı cənab prezidentə sual verdi və cənab prezident də dərhal yüksək səviyyədə həmin jurnalistin cavabını da verdi. O cavab verərkən müharibə zamanı Fransa özünü dürüst vasitəçi kimi aparmadı. Bax, bu fikirləri də söylədi. Gəlin, bu barədə də danışaq. Elə mən o barədə qeyd etdim, biz belə desək, hal-hazırda da yəni mövqey görünən odur ki, Fransa yenidən hətta bu münaqişə öz həllini tapıb, artıq bizim belə desək də Qarabağla bağlı heç bir münaqişəmiz yoxdur. Bizim Fransa ilə də heç bir problemimiz yoxdur. Təbii ki, biz ümumiyyətlə, yəni istənilən bir ölkə ilə
dostluq, yoldaşlıq, yəni əməkdaşlıq, yəni bu kimi meyərlərə hər zaman üstünlük vermişik. Yəni biz düşmən mövqeyində olmamışıq. Yəni biz hər zaman da açıq olmuşuq əməkdaşlığa. Yəni bu günləri də elə Avropada bir çox ölkələr var ki, biz o ölkələrlə sıx əməkdaşlığımız var. Yəni bizim müqavilələrimiz var, elə həm neft üzərindən var, həm digər qeyri-neft sektoru ilə bağlı var. Yəni istənilən halda, yəni bizim belə desək də Fransa ilə hər hansısa bir narahatçılıq yaradan bir məqam olmayıb. Ancaq əfsuslar olsun ki, yəni bu yenə bayaq dediyim ikili standart məsələsidir ki, yəni Fransa burada sırf yəni erməni pərəst bir mövqe tutur. Bu da təbii ki, onun da bir növ əsasları var ki, orada diaspora məsələsi var. Yəni Fransada bilirsiniz ki, erməni diasporası kifayət qədər güclüdür və təsir edicidir. Ancaq ölkə olaraq, dövlət olaraq, yəni bu mövqedə olmamalıdır. Çünki burada, yenə deyirəm, burada BMT-nin qətnaməsi var. Fransada o qətnaməyə imza atıb və qəbul edib. Yəni, hətta bilirsiniz ki, müharibə dönəmində də orada müəyyən bir proseslər oldu. Fransa imtina etmək istəyirdi ki, yəni mən o qətnamədən imtina etmək istəyirdi. Ancaq təbii ki, orada tək Fransanın mövqeyi deyil. Orada bütün ölkələrin, bütün üzv ölkələrin mövqeyi var orada. Yəni, hər bir kəsdə 94-cü ildə öz mövqeyini orada ortaya qoyub və qətnaməni qəbul edib və reallığı qəbul edib. Yəni, burada reallıqdan kənar heç nə yoxdur. Yəni, bu günləri də şükürlər olsun ki, yəni bizim artıq Fransaya da, digər ölkələrə də, təşkilatlara da deməyə sözümüz var. Çünki artıq biz o ədaləti bərpa etmişik və biz yenə də ədalətli olması üçün tüm dünya ölkələrinə çağırış edirik. Cənab Prezident elə bu BMT-nin 76-cı iclasında o fikirləri söylədi ki, yəni biz hər kəsi ədalətə səs verməyə, ədalətli olmağa, yəni məsələni dərindən çözməyə və regionun inkişafına yəni dəstək verməyə çağırırıq. Bəli. Və eyni zamanda cənab prezident müsahibə verərkən belə bir fikirləri də söylədi ki, bizim mövqeyimiz çox aydındır. Biz münaqişənin həll olunduğunu hesab edirik. Keçmişə qayıdış olmamalıdır. Bəli. Artıq keçmişə qayıdış olmamalıdır. Və bu münaqişə də tarixdə qalmalıdır. Tamamilə doğrudur. Yəni, bu münaqişə artıq tarixdə qaldı. Çünki burada bu gün bərpa işləri gedir. Yəni, bu günləri biz o əraziləri, bizim dədə-baba torpaqlarımızı bərpa edirik və ora həyat qaytarmaq istəyirik, yəni həyatı bərpa etmək istəyirik. Bu baxımdan da artıq onu biz mətbuat vasitəsilə də, səfərlər vasitəsilə də göstəririk bütün dünya ictimaiyyətinə ki, yəni bu torpaqların sahibləri gəlib və bugün bərpa işləri ilə məşğuldur və həmən münaqişə də artıq keçmişdə qaldı. Yəni bu günlər deyək ki, ATƏT yenə də Minsk qrupu gəlib orada hansısa bir münasibətləri, yəni yenidən təkrar baxış etmək istəyir bu münaqişəyə. Ancaq mən cənab prezident həmişə o zaman ATƏT-in nümayəndə heyətini qəbul edəndə demişdi ki, yəni əgər gəlirsinizsə, gəlin müəyyən inkişaf planları quraq, yəni müəyyən gələcək işlərimizi nə görürsünüz, siz öz fikirlərsə, yəni o formada, o şəkildə bir fikirlər irəli sürə bilərsiniz. Daha artıq münaqişə yoxdur. Yəni münaqişə qalıb geridə, biz artıq inkişaf haqqında düşünürük. Biz artıq oranın bərpası haqqında düşünürük, dirçəlməsi haqqında düşünürük. Yəni artıq o köhnə fikirlərə qayıtmağa ehtiyac yoxdur. Bəli, təşəkkür edirəm Müşfiq müəllim, minnətdaram. Dəvətimizi qəbul etdiniz, bugünkü efirimizdə iştirak etdiniz. Çox sağ olun. Sağ olun. Hörmətli televiziya tamaşaçılara qeyd etmək istərdim ki, bugün DTV Aktualın qonağı Milli Məclisin deputatı Müşfiq müəllim Cəfərov idi. Bir daha sizə təşəkkürümü bildirirəm. Bizə ayrılan efir vaxtımız sona çatdı, hörmətli televiziya tamaşaçıları. Dünya televiziyasının efirində DTV Aktualı izlədiniz. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.